Salam değerli izleyicilerim, sizleri yeni günde hoş gördük. Bu günleri mən size yeni satışa çıxan mənzili çekip təqdim edeceğim. Değerli izleyicilerim, mənzil ideal bir təmirli mənzildir. Mənzildə vaxtıyla az bir yaşayış olub, hal-hazırda yaşayış yoxdur. Değerli izleyicilerim, mənzil bazar qiymətindən ucuz qiymətə satılır. Değerli izleyiciler, videomuzu izlemezden ve xahiş olunur kanalımıza abunə olaq. Kanalımıza abunə olmaq için yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olaq. Bizə dəstək olaq. Mənzilin yerləşməsi haqqında məlumat verir. Mənzil yerləşir Yeni Yasamallı Əsəd Əhmədovda. 77 nömrəli marşrutun sonunda yerləşir. Mənzil 55 kvadrat sahəyə malikdir. Bir otaqdan iki otağa düzəlmədir. Mətbəx, studiya. Hal-hazırda sizə zal otağını təqdim edirəm. Geniş zalımız var. Döşənməli palıb parketlə döşənilib. Dəyərli izləyicilər, gördüyünüz kimi giriş qapısı bizi qarşılayır. Girişdən sol hissədə qarderobumuz yerləşir. Döşənməli qranit mərmər istiboldan ibarətdir. Sanitar qovşağı və yataq otaqlarımız yerləşir. Sanitar qovşağından başlayaq. Deməli, gördüyünüz kimi belə bir sanitar qovşağımız var. Tam təmirli aksesuarlarla təchiz olunmuş sanitar qovşağımız yerləşir. Dəyərli izləyicilər, ümumilikdə mənzilin sanitar qovşağı, yəni dəhliz tipoldan ibarətdir. Gördüyünüz kimi bura bizim dəhlizimizdir. Geniş sahəsi var. Buraya isə bizim yataq dəstinin yataq otağımızdır. Yataq dəstiklə bir kəs atılır. Ümumilikdə mənzil, yəni gördüyünüz əşyalar qiymətə daxildir. Mənzil tam əşyalı satılır. Döşəmə palıb parketlə döşənilib. Dəyərli izləyicilər, ətraflı təqdim edeyim sizlərə. Gördüyünüz kimi yataq dəsti, bir şikar, hər bir şey var. Dəyərli izləyicilərim, yataq otağından da eyvanımıza çıxışımız var. Dəyərli izləyicilər, ümumilikdə hər iki otaqdan eyvana çıxışımız var. Gördüyünüz kimi bura bizim isə qardrob şkafımız yerləşdirilib. Yəni geniş sahəsi olan belə bir qardrobumuz var. Dəyərli izləyicilər, qardrob yerləşdirmək mümkündür. Bütün əşyalar yerləşər. Bura isə bizim zalımızdır. Yəni gördüyünüz kimi qapı qoyulmayıb. Zal otağımızda birbaşa olaraq zala daxil oluruq. Mətbəx mebeli yığılıb. İdeal vəziyyətdə paltar yuyan, qabiyan, hər bir şey var. Qaspeçik, dolab. Buradan isə evamıza çıxışımız var. Dəyərli izləyicilər, gördüyünüz kimi istili sistemi kombidir. Kombi quraşdırılır, tam işləyir vəziyyətdədir. Gördüyünüz bütün əşyalar mənzilin qiymətinə daxildir. Dəyərli izləyicilərim, mənzilin qiymətinin aşağıda şərh bölməsində qeyd edəcəm. Həmçinin əlaqə nömrəsi. Dəyərli izləyicilər, videomuzu beğendiyseniz izler için teşekkürler. Yeni videolarda görüşene dek. Mənzil 17 mertebe binanın 16. mertebesinde yerleşir. 55 kvadrat sahesi var. Bir otağdan iki otağa düzelmedir.